Əsərin bu həftəki ulduzlu qonağı Respublikanın xalq artisti, sevimli sənətkarımız 100% F.A. Faiq Ağayev. Xoş gördük sizi. Xoş gününüz olsun. Mən də çox sevinirəm ki, Ulduzlu Xəzərdə, Ulduzlu Lalə ilə bərabərəm. Və sevimli Xəzər televiziyasında hal-hazırda bizi seyr edən bütün tamaşaçılara aqibətiniz xeyir olsun, söyləyirəm. Necəsiz? Yaxşı, biraz əcaib istilər var, amma yaydı da isti olmalıdır. Qayda xilaf keçmişə, hər bir uşağın lap məktəb illərindən bir arzusu olur. Biri deyir, mən müəllim olacağım, biri deyir, həkim, hətta polis olmaq istəyənlər var. Bəs Faiq Ağayevin arzusu nə olub? Mən uşaqlıqda 3-cü sinifdən təqribən 7-ci sinifə qədər 4 il səfir olmaq istəyirdim. Diplomatik işlə məşğul olmaq istəyirdim. Diplomat olmaq istəyirdim. Daha sonra mamamın təsirin altında mən kimya elmini çox sevdim. Biologiya həmişə öz marağım olub, anatomiya və həkim olmaq istədim. Sonucuda müğənnə oldum, amma hər iki arzum həyata keçdi. Çünki mən səfir olmasam da, yəni diplomatik işlə məşğul olmasam da, mənə indi görürsünüz ki, ləqəb kimi bir ad yapışıb da mənə. Diplomat deyirlər. Həkimliyə gəldikdə isə mən birinci natamam təhsilimə görə həkiməm. 2 il hazırlıq kursları kimi ona bənzər gənc təbib adlı klub var idi, ora getdim. Daha sonra 1 il oxudum, daha sonra başa çıxdım ki, yox, mənim əsl sənətim, mənim əsl coşqum, əsl ehtirasım və sevgim müğənniliydi. Çünki 4-cü sinifdən peşəkar səhnəyə belə demək olarsam, peşəkar deyildi, onda öz fəaliyyət idi. Səhnə görmüşəm. Ondan qabaq da balacalıqda həmişə mahnı oxumuşam. Amma deyirdi ki, sənə bir mağazaya, bir dükana, bir yerə gedəndə, itirəndə sənə səsindən tapırdım. Çünki başıma adam yığırdım, başlayıb bir mahnı oxumağa. Faiq Ağayev evdəki uşaqlardan hansı xüsusiyyətinə görə fərqlənirdi? Bilirsiniz, mama mənə uşaqlıqdan mənə maqsaqqalım deyib. Ortancıl qardaşım mənə çox bilmiş deyirdi. Çünki o hansısa bir xətanı elirdi, cəzasını alırdı, mənə cəzalandırmırlar. Ümumiyyətlə, mənə papamın əli mənə heç vaxtı deyilməyib. Papam mənə heç vaxtı deyilməyib. Mama da digər qardaşlarıma baxanda, böyük və ortancıl qardaşıma baxanda mənə daha az döyəcəliyib. Evdə bir şey lazım olanda, fərz elə ki, dənizə getməyə. Ya da ki, biz şənbə bazar günləri gedirdik ya sahil kafesində, ya da ki, çınar kafesində dondurma yeməyə. Yer gəlmişkən olar, mən dondurmamı yeyim. Bəlkə mən qeyd edeyim. Qeyd edeyim də. Hörmətli tamaşaçılarımız, dondurmadan söz düşmüşkən, Faiq Ağayev 6 ildir dondurma yemir. Dedim ki, bu qaydanı günlər pozacam. Dondurma yeməyə gedmək lazım olanda və ya bulvara gəzməyə və ya dənizə. Gedirdim, qeyinirdim, ən qəşən paltarlarımı qeyinirdim. Papa da dənizçiydi, maşallah. O vaxtı xaricdən paltarlar gətirdim mən. Mənim yadımdadır ki, mənim albalı rəngində, tünd qırmızı rəngində basanoşqalarım, əqqablarım var idi, cebo. Papa mənə makintoş plaşı gətirirdi. Qeyinirdim, gəldim, durdum qabağında. Ki, nə olub oğlum, məndən soruşurdu. Dedim, heç, marojna yeməyə gedmək istəyirəm. Kişi gedirdi, maşını götürürdü, gəldi, gedirdi. Yəni, nə papanın, nə mamanın, nə böyük qardaşın, nə ortancıl qardaşının sözünə fərz elək ki, qulaq verməyən də mənə mütləq qulaq. Onda fərqli xüsusiyyətiniz olub ki, sizin sözünüz hər zaman atanızın yanında keçərli olub. Deyirsiniz, atanız sizi döyməyib heç vaxt, əl qaldırmayıb. Bəs nəyin üstündə sizi hər zaman danlayıb? Mamanın sözünə qulaq asmayan. Və bilməm, papam mənə bəlkə də ona görə əl qaldırmır ki, çünki papam da son 5 idi. Mamam da son 5 idi, mən də son 5 idi. Yəqin, biraz özlərini görürlər də məndə. Ciddi adətlərimiz olub. Papa masaya oturanda ilk əvvəl gərək o xörəyə qaşıqlayaydı, daha sonra bizim haqqımız var idi. Mən fərz eləyək ki, papam bir dənə baxması mənə kifayət idi. Şirin çayı, bax, belə eləyəndə, stəkandan səs gələndə, sadəcə olur, başını qaldırıb baxırdı. İndiyənə kimi mən çayı şirin eləyəndə heç kim səsini işitmir. Amma çox inatkar uşaq idi. Haqsız tənqidə münasibətiniz necədir? Ümumiyyətlə, tənqidi qəbul edirsiniz? Ümumiyyətlə qəbul edirəm, amma sualın birinci hissəsində özü cavab verdiniz. Haqsız nə olursa olsun, insanda ehtiraz yaradır. Mübarizəyə səbəb olur. Haqsız söz olsun, tənqid olsun, bilmirəm,
təni olsun, haqsız olanda insanın xoşuna gəlmir. Mənə gəl ki, insanın mənəvi haqqı olmalıdır ki, ilk əvvəl kimsə tənqid etsin. Digər tərəfdə mən tənqidə olduqca diqqətlə yanaşıram və bu məsələdə mənim üçün yaş, cins, bilmirəm, heç bir meyyar yoxdur da, mənə yaşca kiçik adam da, nəsə ağla batan söz deyəndə, məsləhət verəndə, özündə cürət tapıb mənə məsləhət verəndə, mən mütləq o məsləhətə qulağı verirəm. Bu yaxınlarda işlərin birisi mənə söylədi ki, Fahim mənə, kənardan bu hərəkətiniz düzgün qiymətləndirilə bilməz. Başqa bir fikir yarana bilər. Qulaq astım, qulağıma sırğa elədim, eləmirəm indi. Faik Ağayevin agresiyasına ən çox nə səbəb ola bilər? Yox, mən agresiv insan deyiləm. Yəni, mənim agresiyama səbəb olmaq üçün nəsə fövqadə bir şey baş verməlidir. Mən əsəbi ola bilərəm, hirsli ola bilərəm. Mənim tərbiyəsizliyən zəhləm gedir. Kobudluqdan, qədir bilməzliyidən, nankorluqdan, yerimi düzgün hiss etməmək xüsusiyyəti olur bəzi insanlarda. Yerlərini bilmirlər. Bax, o mənə qəzəbləndirəmdir. Bəs istəkləriniz gerçəkləşməyəndə həyatdan küsürsünüz, yoxsa daha da irəli addımlayırsınız? Yox, mən belə asanlıqla mübarizədən imtina edən insan deyiləm. Sadəcə olaraq, mən günahı həmişə özümdə görürəm. Mən fikirləşirəm ki, mən nəyi düzgün etmədim ki, arzuladığıma çata bilmədim. Ona görə gələn dəfə var gücümlə çalışıram ki, əldə edim. Mənim əgər məqsədim varsa, mən o məqsədə mütləq nail olmalıyam. Həyatdakı hansı xətanızı özünüzə bağışlamırsınız? Yox, belə kəskin xətam olmayıb ki, mən deyim ki, ayda, kəşk o günü yaşamayaydım. Hərdən bir təmkinsizliyim, hərdən bir də özüm-özümə deyirəm ki, kəşk sənin gözün o vaxt daha çox olaydı. O insanda olan təhlükəni və ya hansısa bir hadisədə olan təhlükəni əvvəlcədən görərdiniz. Bax, indi güləcəksiniz, dediniz, danışdıqca yadıma düşdü. Uşaqlıqda mən həm müğənniliyə etmişəm, həm aparıcılıq eləmişəm, məktəb illəri idi, mənim 6-cı, 7-ci sinif idi. Böyük Cahan müharibəsinin 40 illiyi idi, 1985-ci il, yəni mənim 14 yaşım var. Veteranları yığıblar və mən onların qarşısında çıxış eləm, mən ansambl çıxış eləyir, aktorlar gəlmişdi. Birisi də o vaxtı SOVKP, Komünist Partiyası və təbii ki, hər bir proqramda nəsə belə məcburi bir mahnı var idi, bilməmsin. Partiyamız haqqında. İndi mən də elan eləyirəm, aparcayam axı. Deyirəm ki, növbəti mahnımız məcburi mahnıdır. Düzdür, çulumu sudan çıxartdım. Deyirəm, ayda, mənə belə bir iş etibar olunub, məsuliyyət yəsiyəm. Gərək hər şeyi düzgün eləyim. Döndüm, düzdür, söhbəti fırlatdım. Dedim ki, ona görə yox ki, kimsə bizi məcbur eləyir. Ona görə ki, bizim vətəndaş borcumuzdur. Və partiya haqqında mahnını bizi ifa elədi, ansambulla bərabər. Mən inanırsız, üstündən görün neçə il keçib. 24 il keçib, indiyənə kimi yadımdan çıxmayıb. Düzdür, indi bizə gülməli gəlir, amma o vaxtı qadağa qoya bilərdilər. Və sən çox kimi məsləhətlə qulaq asırsınız? Ağayev Faiqin məsləhətlərinə qulaq asıram. Anamın məsləhətləri, ətrafımda olan dostlarımın məsləhətləri, işçilərimin məsləhətləri. O, bir 8 il bundan qabaq olar. Bəlkə getmişdim Milli Məclisə, nəsə iş var idi, yadımda deyil nəyə bağlı idi. Milli Məclisə getmişdim və çox hörmət etdiyim, çox sevdiyim bir aqsaqqal deputatlarımızdan birisi, mənim də o vaxtı saqqalım belə idi. Dedi, oğlum, 40 o saqqalı. Dedim, niyə? Deyir, o, şı hərfidir. Şı da şeytan deməkdir. Dedim, aqsaqqal, sizə qurbanım, bu şı kirilləndir. Quran-ı kərimimiz ərəb hərfləri ilə yazılır. Bunlarda şı hərfi belə deyil. Bir ani olaraq baxdı, mən dedim, mənim sənin sözüm yoxdur. Eşq olsun, sağ olun, nə istəyəm onu belə. Mənim sizə məsləhətim var. Bir göz muncuq üzərinizdə daşıyın, bir üzəri yandırın evdə. Mən yeri gəlmişkən sizi təbrik etmək istəyirəm. Bu yaxınlarda sizin nişanınız oldu. Cantik bəyimizi də təbrik eləm. Papa ilə tanış idim, mamanızla tanış oldum, bəydadaşımızın valideynləri ilə tanış oldum və çox gözəl keçdi, çox səmimi keçdi və olay da yaratdı. Ya sizin, maşallah, həmkarlarınız bütün internet saytlarında yazılar çıxdı, şəkillər çıxdı. Allah xoşbəxt eləsin, toyunuza yaxşıq. Təşəkkürlər. Belə bir söz var ki, düşmən qazanmaq istəyirsənsə, özünü dostlarından üstün tut. Əgər dost qazanmaq istəyirsənsə, dostlarını özündən üstün tut. Faiq Ağayev bunlardan hansı nedir? Düşmən qazanmaq istəyirsənsə, nəinki dostdan, hər kəsdən özünü üstün tut.
Mən heç vaxtı nə özümü kimdənsə üstün tutmuşam, nə kimisə özümdən üstün tutmuşam. Deməzdim ki, düşmənim var, bədxalqlarım var. Çünki bar verən ağaca daşasılar. O ki, qaldı... ...sevənlərə məyli gər ki, onlar daha çoxdur. El arasında şablon suallar var da, belə deyirlər. Ən çox sevmədiyiniz şablon sual hansıdır? Uy, zəhləm gedir. Yaradıcılıq planlarınız nədir? Şablon sözü deyən kim mənə qaşınma tutdu? Mənim şablon suallarını ümumiyyətlə xoşum gəlmir. Ən gənc əməkdar artist. Bəli. Ən gənc xalq artisti. O da düzgün. Cənab Qızıl Şləgir. Bəli, 100% F.A. 100% F.A. Daha hansı adın arzusundasınız? Ən başlıcası odur ki, mən Faiq Balağa oğlu Ağayev adını ləyaqətlə daşıyım bu həyatda. Əgər mən bir yerdə durmasam, əgər sənətimi düzgün icra etsəm və xalqımın və ya Cümhuriyyətimizin başçısının təltif etdiyi hansısa bir digər Fəxri adı layiq olsam, özüm bəxtiyar hesab edərəm, başa düşərəm ki, həyatı boş yerə yaşamıram, günlərimi xərcləmirəm. İlk əvvəl səs, istedad mənə Allah-u Teala'nın etibar etdiyi bir əmanətdir. Düzgün icra etsəm, saxlayar. Səhv icra etsəm, alar əlimi. Və o istedadı da boş-boşuna xərcləməyə haqqım yoxdur.